Deməli, iş həyatım bizim Beyləqan rayonunun mərkəzində elə bir mərhum atamdan qalmış 2000 kvadrat torpaq sahəsi var. 2000 kvadrat metrdə elə bil ki, bizim orada tikilimiz vardı. Yəni torpağın sənədlərdə bizə aiddir. 95-ci ildə alınmış torpaqdır. Yəni o yandan bəri o torpaq bizim istifadəmizdədir da ərazi. 2014-cü ildə bu Beyləqanın keçmiş deputatı var, Ayaz Ordu. O deputat olan vaxtı deməli musiqi məktəbi adı altında bizim torpağın yaxınlığında hökumətin 1 hektara yaxın torpağını zəbt, yəni kim mənimsəyibdir, güya musiqi məktəbi tikirdi şeyə, hökumətə. Mənimsəyib öz üçün orada villa tikibdir. Bizim də torpağımızı qatdı o villanın içinə. Şikayətimizə də baxan olmadı. Kimə şikayət elədik, dedilər, ha, deputatdır, biz ona neyə bilərik, biz keçin eləyə bilmərik, bizim ona gücümüz çatmır. İki icrabatçısı qarışıq, polis rəisi, nə bilim, prokuror, hamısı da. Sonra elə o yandan bəri də yuxarı orqanlara, mərkəz orqanlara şikayət edirik. Biraz bağ, bostan, Qəbuldazadda dolmuşam bir iki dəfə Daxili İşlər Nazirliyində. Yəni üçün belə bir nəticəsi yoxdur hələ ki də. Deməli o torpaq sənədlərini atmışam sizə. Deməli bizə mərhum atamızdan elə bil ailəyə miras qalıbdır. 2014-cü ildə bu deputat Ayaz Orucov, Beyləqanın keçmiş deputatı Ayaz Orucov Beyləqan rayonunun elə mərkəzində bizim torpağın yanında elə güya hökumətə şey tikirdi bu musiqi məktəbi. O adı altında hökumətin 1 hektara yaxın torpağını orada mənimsəyib özünə villa tikibdi orada. Bizim də torpağı zəbt edib qatıb o villanın həyətinə. O vaxtı hara şikayət elədik, baxan olmadı. Yəni rayon rəhbərliyi dedi ki, bizim gücümüz çatmır, o deputatdır, biz neyə bilərik? O vaxtdan bəri də yəni yuxarı mərkəz orqanlara da şikayət edirik, qardaş baxan yoxdur. Bir iki dəfə Qəbuldazadda da oldum. Daxili İşlər Nazirliyində Cavanşir Məmmədov qəbul elədi, sənədlərimizə baxdı, güya iş qaldırdılar burada, nə bilim, adam göndərdilər, gəldilər, örtdülər, pişdilər torpağı. Sonra heç bir səs-küy çıxmadı. Prokurorluq iş başladı, güya cinayət işi qaldıracaqdılar. Göndərdi polisə, polis qaytardı, göndərdi prokurorun üstünə, prokuror qaytardı polisin üstünə. Nəysə ortalıqda oynatdılar, bunlar da bir iş görmədilər. Elə o vaxtdan qalıb belə. Yəni harada şikayət edirik, baxan yoxdur. Yəni xahiş edirəm əlinizdən gələn kömək edin də, bəlkə nəsə oldu. Yəni işıqlandırsanız bəlkə prezidentə, ölkə rəhbərinə bəlkə çatar, bəlkə bir tədbir görər bu quldur haqqında. Yəni bizim canımız qurtarar da bundan. Canımızı yığızıb vallah boğazımıza bu insan. Yəni hələ hədələməyindən də qalmır ya adamı. Məsələn, zəng edirəm ki, nə, ay müəllim, belə olmaz da, ya torpağımı qaytar, ya bunun halallığını ver ki, olmaz axım belə. Hələ bir adamı hədələyirlər də, ay belə eləyərik, elə eləyərik, nə bilim, asarıq, kəsərik. Yəni biz respublikada bizik, Bağdadda kör xəlifə. O belə.